Değerli dostlar, hörmətli AH qrupun izləyiciləri, salamlayıram hər birinizi. Bugün sizlərə icarəyə verilən gözəl bir obyektimizi təqdim edəcəm. Obyektimiz gördüyünüz bu obyektdir dostlar. İkinci və üçüncü mərtəbəsi icarəyə verilir. Videoya sonuna qədər baxın xahiş edirəm. Çünki təqdim edəcəyim obyektin bir çox üstünlükləri vardır. Keçid alaq daxili ilə sizləri tanış edim. Nəzərinizə çatdırım ki, Balakən şəhərinin tam mərkəzində yerləşir. Yəni, mərkəzdə bütün infrastrukturlara və iaşə obyektlərə yaxın olan bir obyektdir. Qeyd etdiyim kimi, ikinci və üçüncü mərtəbəsi sahibi tərəfindən icarəyə verilir. Keçid alaq. Deməli, dostlar, bura girəcək hissəsidir. Gördüyünüz kimi, girəcək hissəsindən qalxırıq, qeyd etdiyim kimi sizlərə. İkinci və üçüncü mərtəbəsi sahibi tərəfindən icarəyə verilir. Əvvəl bura tədris mərkəzi kimi fəaliyyət göstəribdir. İndi isə sizlər istədiyiniz məqsədlər üçün istifadə edə bilərsiniz. Yəni, iki sanuzeli ayaq yolusu vardır. Bura ikinci mərtəbənin girəcək hissəsidir. Gördüyünüz kimi sanuzeldir ayaq yolu. Su sistemi, istilik sistemi hər biri çəkilmişdir dostlar. İşıq sistemi hər biri çəkilmişdir. Birinci mərtəbədə, belə deyək, ikinci mərtəbədə gördüyünüz kimi bir neçə otaqlara bölünmüşdür. Yəni, buranı ofis kimi, tədris mərkəzi kimi istifadə edərək yaxşı gəlir əldə edə bilərsiniz. Bura bir otağımızdır. Hər otağın özünə məxsus pəncərəsi mövcuddur. Yan tərəfində buranı mətbəx kimi istifadə edə bilərsiniz. Əlavə olaraq yenə yan tərəfində sanuzeli ayaq yolusu vardır. Və qarşı tərəfində gördüyünüz kimi yenə belə bir otağımız vardır. Tam panoraması da qarşı tərəfinədir. Keçid alaq. Deməli, dostlar, ikinci mərtəbəni təqdim edirəm sizlərə. Burada gördüyünüz kimi 4 otağa bölünmüşdür. Bir, bu otaqdır. Gördüyünüz kimi. İkinci otağımızdır. Yəni, hər bir otaq özünə məxsus pəncərələr, yəni işıqları vardır. İstilik sistemi də kombi sistemi ilə təhciz olunmuşdur. Bu da digər bir otağımızdır. Yəni, burada, bu gördüyünüz yerdə 7 otaq mövcuddur, dostlar, ikinci mərtəbədə. Keçid alaq üçüncü mərtəbəyə. Üçüncü mərtəbəni gördüyünüz kimi pilləkənlərlə qalxırıq. Üçüncü mərtəbə. Birinci mərtəbəsi, dostlar, bank kimi fəaliyyət göstərir. Qeyd etdiyim kimi, Balakən şəhərinin tam mərkəzidir, yəni, belə deyək, tam mərkəzində yerləşir. Üçüncü mərtəbədir, üçüncü mərtəbədə də 5 otaq mövcuddur. Bir, bu gördüyünüz otaqdır. Əlavə olaraq, yan tərəfində yenə bir otağımız mövcuddur. Belə bir, yenə bir gözəl bir otağımız burada mövcuddur. Və yenə dostlar, əlavə olaraq belə bir böyük otaqımız da mövcuddur. Bu böyük otaqdan keçid alırıq. Tam olaraq eyvan hissəsidir. Eyvandan da nəzər salsaq, Balakən rayonunun tam mərkəzi. Yəni, gördüyünüz kimi, bütün infrastrukturlara yaxın bir məsafədə yerləşir. Deməli, dostlar, icarəni sizlərə təqdim edəcəm. İcarə haqqı 1300 manata təklif olunur. Qiymət sondur, qiymətdə əlavə olaraq heç bir endirim olmayacaqdır. Çünki ümumi olaraq 300 kvadrat metr iki mərtəbənin birlikdə sahəsi mövcuddur. Yəni, 300 kvadrat metr tam mərkəzdə 1300 manata
əldə edə bilərsiniz. Genişdir, qeyd etdiyim kimi, bütün otaqlar da əlavə olaraq heç bir təmirə ehtiyac yoxdur. Açıb istədiyiniz məqsədlər üçün istifadə edə bilərsiniz. Belə dostlar, obyektimiz haqqında sizlərə məlumat verdim. Qeyd etdiyim kimi, Balakən şəhərinin mərkəzində 3 mərtəbəlidir. 2 mərtəbəsi, yəni 2-ci və 3-cü mərtəbəsi sahibi tərəfindən 1300 manata icarəyə verilir. Belə, çox sağ olun. Hər birinizin diqqətinizə görə minnətdaram. YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. Çəkdiyimiz video çaxları paylaşın. Paylaşın ki, əmlak axtaran dostlarınız axtardıqları əmlakı AX Qrup şirkətində tapsınlar. Obyektimiz haqqında bütün məlumatları sizlərə verdim. Gözəl bir, böyük bir obyekt axtaranlar birbaşa bizimlə əlaqə saxlasınlar. İcarə haqqı da qeyd etdiyim kimi 2 mərtəbənin birlikdə 1300 manata sahibi tərəfindən təklif olunur. Minnətdaram.